İyunun 18-də ombudsmanların 10-cu Bakı Beynəlxalq Konfransı işə başlayıb. 2 gün davam edəcək konfransın mövzusu fövqəladə hallarda insan hüquqlarının müdafiəsi, problemlər və imkanlardır. Konfransda 20 ölkədən 60 nümayəndə iştirak edir. Qonaqların əksəriyyəti Avropadan dəvət olunub. Azərbaycanın insan haqları üzrə müvəkkili Elmira Süleymanova açılışda insan haqları ilə bağlı durumdan, qanunverici bazanın təkmilləşdirilməsindən, həmçinin Azərbaycanın 11 ombudsmanla iki tərəfli əməkdaşlığından danışıb. Azərbaycan torpaqlarının işğalı, qaçqınların durumundan danışan Başnazirin müavini, qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov isə deyib ki, Azərbaycan 20 ildə qaçqınlara 5,4 milyard dollar xərcləyib. Fikir verin, əgər bu problem olmasaydı, bu boyda vəsait Azərbaycanın dünki inkişaf etmiş Azərbaycanı daha da inkişaf etdirəcək. 13 milyard dolları bu 2012-ci ildə nəzərə alınmaqla, 3 milyard dolları büdcə vəsaitidir. 1,4 milyard dolları neft fondan ayrılmış vəsaitdir. Hansı ki onun hesabına 70 müasir qəsəbə tikilib və 120 min məcburi köçkün və qaçqın köçürülüb. Həmin müasir qəsəbələr hansı ki bütün sosial infrastrukturla təmin olunub. 1 milyard dolları da beynəlxalq humanitar təşkilatların vəsaitləridir. Əli Həsənov yeni seçilmiş Rusiya prezidenti Vladimir Putinin Qarabağ münaqişəsi ilə bağlı ortaya konkret mövqe qoyacağına ümid etdiyini də deyib. Hesab edirik ki, yenidən prezident seçilmiş çox hörmətli Rusiya Federasiyasının prezidenti Vladimir Putin Rusiyanın mövqeyini bu məsələdə müəyyənləşdirəcək və nəhayət ki, bu problem öz əllini Milli Məclisin İnsan Hüquqları Komitəsinin sədri Rəbiyyət Aslanova isə çıxışında insan haqları anlamından bəzən alver predmeti kimi istifadə olunduğunu bildirib. Ölkədə qaçqın və köçkün həyatı yaşayan böyük bir qrupun, böyük bir sosial qrupun problemlərini həll etmək yerinə keçəcək bir neçə qətiyyən hüququ bozulmamış, amma cəmiyyətə hüququ bozulmuş kimi təqdim olunan insanların problemləri üzərində diqqəti cəlb edirlər və insan hüquqları ifadəsindən manipulyasiya edərək bir təzyiq vasitəsi kimi bu və ya digər dövlətə təzyiq göstərirlər. Bu yol verilməz bir haldır və bu barədə bununla əlaqədar olaraq beynəlxalq təşkilatlar bütün fəaliyyətini ortaya qoymalıdır ki, bu o qədər yüksək bir mənəvi dəyərdir ki, bununla alver etmək, bununla manipulyasiya etmək, bununla bu və ya digər ölkənin daxili işlərinə qarışmaq və onun imicinə zərər gətirən addımlar atmaq, hesabatlar hazırlamaq və s. həmin dövlətlərə, həmin qurumlara yaraşmayan bir məqamdır və Azərbaycan dövləti belə bir məqamla, belə bir mövqe ilə heç cür razılaşa bilməz. Tədbirdə çıxış edən rəsmilər yerli ombudsman aparatının fəaliyyətini yüksək qiymətləndirib. Bu qurumun müstəqil qurum ombudsman Elmira Süleymanovanın isə hər zaman hüququ pozulanların yanında olduğunu bildiriblər. Müxalifət insan hüquqları təşkilatları isə hesab edirlər ki, ombudsman aparatı ölkədə hüquq müdafiəsini yox, hökumətin siyasətini müdafiə edir. Onlara görə ombudsman aparatı Azərbaycanda insan hüquqları sahəsində güya dövlətin gördüyü işləri cəmiyyətə və beynəlxalq aləmə nümayiş etdirmək üçün bir dekorasiyadır.